Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xətti 44 günlük vətən müharibəsi iştirakçılarına müharibədən əziyyət çəkmiş bütün vətəndaşlara psixoloji dəstək xidməti göstərməyə başlayıb. Qeyd edək ki, Nazirliyin 112 qaynar xətti 2020-ci il aprelin 8-dən koronavirusun kəskin yayıldığı vaxtlardan bəri bu xidmətə başlayıb və həmin tarixdən bugünə qədər xidmətə 2000-dən çox müraciət daxil olub. Yaşanan problemin mahiyyətindən, dərinliyindən asılı olaraq psixoloji yardım ümumiyyətlə qısa müddətli olur, orta dövrdə və uzun müddətli yardım olur. Əgər qısa müddətli yardımdan söhbət gedirsə, ora zəng olunur, bu hadisə ocağında da göstərilə bilər. Bu, telefon vasitəsi ilə müraciət edən insana yardım oluna bilər. Qaynar xət vasitəsilə. Burada göstərilən psixoloji yardımın mahiyyəti nədən ibarətdir? Həmin dövrdə insanın yaşadığı durumu və yaşadığı vəziyyəti yüngülləşdirmək. Yəni, onun psixoloji gərginliyini azaltmaq, ona mənəvi dəstək olmaq, qarışıq fikirlərini hər hansı bir nizama salmaq. Psixoloji vəziyyəti daha ağır olan vətəndaşlar üçün də Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyədən 20 peşəkar psixoloq dəvət olunub. Həmin psixoloqlar yanvarın 20-sində Azərbaycanda olacaqlar. 112 qaynar xəttinə müraciət etmiş və problemlərini daha dərindən müalicəyə ehtiyacı olan insanlar bizim psixoloqlar, Nazirliyin psixoloqları tərəfindən həmin o mütəxəssislərə yönləndiriləcəklər. Gələn psixoloqların, psixoterapevtlərin ilk aylarda Bakıda müraciət edənləri qəbul eləyəcəklər. Ancaq gələcəkdə onların Bərdə, Gəncədə də terror aqlarından əziyyət çəkənlər, ümumiyyətlə o regionda olan insanların yardımı təşkil eləmək məqsədi üçün ola bilər ki, orada da onların qəbulunu təşkil olunsun. Qeyd edək ki, bu xidmət 24 saat fasiləsiz fəaliyyət göstərir.